Hoş gördük sizleri aziz talebeler. Korporatif idareletme ve korporatif management fenni üzere növbəti video dersi təqdim edirik. Sillabus üzere 11. mövzumuzdur ve mövzu bu tür seslenir. Korporatif idareletmede daxili nəzarət ve risklerin idare edilmesi. Mövzu size aşağıdaki planlar üzere təqdim edilecektir. Birinci sual daxili nəzarət sistemi, ikinci daxili auditin işinin məqsəd vəzifə və prinsipləri, üç daxili auditin strukturu və fəaliyyəti və sonuncu risklərin idarə edilməsi. Mövzunu özünü sərbəst surətdə öyrənmək üçün ədəbiyyat siyahısında təqdim edirik. Bu ədəbiyyatlardan istifadə edib daxili nəzarət sistemi və yaxud da ki, daxili audit haqqında məlumatlarınızı genişləndirə bilərsiniz. Birinci planda çalışacak size ümumi nəzarət haqqında məlumat verir. Şirkətdə daxili nəzarət sistemi nəyə görə qurulur, hansı nəzarət növləri var, onların işi nədən ibarətdir, məqsədləri nədən ibarətdir, onlar haqqında məlumat verəcək. Ümumiyyətlə, nəzarət menecmentin ümumi funksiyalarından biridir və nəzarət hər hansı bir şirkətdə ümumi kənarlaşmaları, çatışmazlıqları müəyyən etmək və onların onların aradan qaldırmaq üçün müvafiq tədbirlər görməkdir. Bəs şirkətdə daxili nəzarət sistemi nə üçün yaradılır? Cəmiyyət effektiv hesabatlığa və məlumatın açıqlanmasına təminat verən daxili nəzarət sistemini mütləq şəkildə yaratmalıdır. Müşahidə Şurası cəmiyyətin əməliyyat və maliyyə məqsədlərinə nail olmasına zəmanət vermək üçün etibarlı daxili nəzarət sisteminin təşkil olmasını təmin etməlidir. Daxili nəzarət sisteminə bax, bu cür izahat verə bilərik. Daxili nəzarət sistemi cəmiyyətin idarə edilməsinin səmərəliliyinin artırılması və fəaliyyətinin inkişafı, onun bütövlükdə fəaliyyətinin, habelə ayrı-ayrı idarəetmə orqanlarının işinin qiymətləndirilməsi və istiqamətləndirilməsi məqsədi ilə yaradılmalı və fəaliyyət göstərməlidir. Daxili nəzarət sistemi nəyi təmin edir? Əgər şirkət güclü daxili nəzarət sistemi yaradacaqsa, həmin daxili nəzarət sistemi şirkət üçün aşağıdakı əməliyyatların, xidmətlərin həyata keçirilməsini təmin edəcəkdir. Bunlar hansı tutaq ki, xidmətlərdir? Korporasiyaların vəzifə və məqsədlərinin həyata keçirilməsini, uzun müddətli gəlirlik planlarına nail olmasını, hesabatların hazırlanmasını, qanun və qaydalara, təlimatlara, planlara, daxili qaydalara və prosedurlara uyğunluğu, nüfuzuna təsir göstərəcək gözlənilməyən zərər və ya itki risklərinin azaldılmasını. Daxili nəzarət sisteminin məqsədləri nədən ibarətdir? Daxili nəzarət sistemi məqsədi məlumatın etibarlığı və tamlığını, qaydalara, planlara riayət olunmasını, aktivlərin qorunmasını, resursların qənaətlə səmərəli istifadəsini, əməliyyat və ya planlar üçün müəyyən edilmiş məqsəd vəzifələrinin yerinə yetirilməsini təmin etməlidir. Daxili nəzarətin hansı növləri var? Biz 3 növ haqqında sizə məlumat verəcəyik. Bunlar profilaktik nəzarət, aşkar etmə nəzarəti, idarə edici nəzarətdir. Profilaktik nəzarət arzu olmaz hadisələrin ümumiyyətlə baş verməsi üçün tədbirlər görür, yəni baş verməsinin qarşısını alır. Aşkar etmə nəzarəti artıq problemlər baş verdikdən sonra həmin arzu olunmaz hadisələr aşkar edir və onların aradan qaldırılması üçün tədbirlər görür. İdarə edici nəzarət isə arzu olunan hadisələrin baş verməsinə səbəb olur, şərait yaradır. Daxili nəzarətin özünə də ümumi tələblər irəli sürülür. Yəni, əgər istəyiriksə, həqiqətən də daxili nəzarət sistemi nəzərdə tutduğumuz formada effektiv fəaliyyət göstərsin, həmin nəzarət sistemini məlumatlara təmin etməliyik və şirkətin bütün, demək olar ki, önəmli fəaliyyətlərini əhatə edən informasiya sistemləri mövcud olmalıdır və lazım olan məlumatların işçilərə çatdırılması və işçilərdən qəbul edilməsi üçün əlaqə kanalları mütləq şəkildə mövcud olmalıdır. Daxili nəzarət sistemi ümumi şəkildə əhatə etdiyi yekun olaraq məsələləri bu cür formalaşdıra bilərik. Nəzarət mühitinin
Formalaşdırılması, o cümlədən informasiya sistemi və maliyyə hesabatlarına aid olan əlaqəli sahələrin müəyyən edilməsi, cəmiyyətin risklərinin qiymətləndirilməsi prosesi, nəzarət tədbirlərinin həyata keçirilməsi, nəzarət obyektlərinin monitorinqi. Bu verdiyimiz məlumatlar daxili nəzarət sistemi haqqında, onun mahiyyəti haqqında, onun növləri haqqında və iş prinsipləri haqqında məlumat idi. İkinci planda həmin daxili nəzarət sisteminin mühüm tərkib hissəsi olan daxili audit xidməti haqqında məlumat verəcəyik və şirkət daxili nəzarət sistemini formalaşdırmaq istəyirsə, mütləq şəkildə daxili audit xidmətini yaratmalıdır. Bəs daxili audit özü nədir? Daxili audit, daxili nəzarət və risklərin yönetilməsi sistemlərinin fəaliyyətinin səmərəliliyini artırmaq məqsədilə yaradılmış və icra orqanlarından diqqətlə fikir verin, müstəqil olan, gəlir gətirməyən xidmətdir. Yəni daxili audit mütləq şəkildə müstəqil olmalıdır ki, öz fəaliyyətini həyata keçirsin və ondan gözlənilən effekti verə bilsin. Daxili audit işinə nə aiddir? Daxili audit işinə daxili nəzarət sisteminin effektivliyinin yoxlanılması və qiymətləndirilməsi, risklərin dərk edilməsi metodologiyasının tətbiqinin və effektivliyinin təhlili, elektron informasiya, ödəniş sistemləri və müəssisə xidmətləri daxil olmaqla maliyyə və idarə edici informasiya sistemlərinin təhlili, mühasibat yazılarının və maliyyə hesabatlarının dəqiqliyinin və etibarının yoxlanılması, aktivlərin qorunması vasitələrinin təhlili və s. Vələxıra. Daxili auditin biz aşağıdakı prinsiplərini sizə sadalamaq istəyirik. Bunlar davamlılıq, müstəqillik, tərəfsizlik, peşəkar səriştə bacarıq, işin miqyası, məxfilik. Bu prinsiplərin hər birinin həyata keçirilməsi, bu prinsiplərə riayət edilməsi müstəqillikdir. Məsələn, davamlılıq prinsipi nəyi xarakteriz edir? Daxili audit fəaliyyətinin daimi olaraq həyata keçirilməsini. Müstəqillik prinsipi, biz demək olar ki, daxili auditin tərifini verdikdə, izahını verəndə orada vurguladıq həmin müstəqilliyi. Daxili audit müstəqil şəkildə fəaliyyətini həyata keçirilməlidir, heç kimin tərəfini saxlamalı deyil. Əslində, müstəqillik prinsipi bir növ tərəfsizlik prinsipinə uyğun gəlir, çünki tərəfsizlik o prinsipi onu ehtiva edir ki, daxili audit qərəzsiz olmalı və müdaxilədən kənar şəkildə həyata keçirilməlidir. Peşəkar səriştə prinsipi nəyi nəzərdə tuturur? Daxili auditor öz vəzifələrini həyata keçirmək üçün lazım olan bilik və təcrübəyə malik olmalıdır. İşin miqyası prinsipi o deməkdir ki, daxili audit işinin əhatə etdiyi məsələlər həm bütün müəssisə üzrə, həm də ki, həmin müəssisəni təşkil edən ayrı-ayrı struktur bölmələrinin fəaliyyətini tamlıqla əhatə etməlidir. Məxfilik prinsipi daxili auditin əsas prinsiplərindən biri hesab olunur. Daxili auditor öz vəzifələrini həyata keçirərkən əldə etdiyi məlumatların qorunmasında və istifadəsində sayıq olmalı və bu məlumatların şəxsi maraqlar üçün istifadə edilməməsi üçün əlindən gələni etməlidir. Yəni bir növ daxili audit bu məlumatların gizli saxlanılmasına məsuliyyət daşıyır. Daxili auditin hansı növlərini qeyd etmək olar? Daxili auditin əsasən biz burada 4 növünü qeyd edəcəyik. Bu hansı növlərdir? Maliyyə auditi, normativ qaydalara riayət olunmasının auditi, əməliyyat auditi və idarəetmə auditi. Bu növlərə ayrılma nə üçündür? Yəni biz ümumi şəkildə daxili auditdən danışırıqsa, o demək deyil ki, daxili xidmət bütünlüklə bütün sahəni eyni formada yoxlayır. Xeyr, bu növlərə ayrılma onunla izah olunur ki, daxili audit həm maliyyə sahəsini yoxlayıb formalaşdıra bilər, ona cavabdeh olan tutaq ki, müəyyən bir bölməsi var, normativ qaydalara riayət olunmasını yoxlayan bir bölmə var, əməliyyatların tutaq ki, şirkətin ümumi təşkilatı strukturunun yoxlanılması, təhlil edilməsi üçün bir bölmə var və yaxud da ki, rəhbərliyin risklərə və yaxud da nəzarətə münasibətinin keyfiyyətini qiymətləndirmək üçün audit növü var. Məsələn, maliyyə auditi, bu audit növünün məqsədi uçuş sisteminin və məlumatların, eləcə də maliyyə hesabatlarının etibarlılığını qiymətləndirməkdir. Normativ qaydalara riayət olunması auditi,
Məqsədi qanunlara, təlimatlara, qayda və prosedurlara riayət olunmasını təmin etməkdir. Əməliyyat auditi təşkilati strukturu diqqətlə təhlil etmək, audit işlə bağlı metodların və resursların adekvatlığını qiymətləndirir. Bax, hər bir audit növünün özünün xarakteri, xüsusiyyəti, özünün yerinə yetirdiyi işlər mövcuddur. Hansı audit növü olmasına baxmayaraq, yaxud da belə deyək, daxili auditor hansı sahəni fəaliyyətini yoxlamasına asılı olmayaraq aşağıdakı xüsusiyyətlərə malik olmalıdır. Dəqiqlik, aydınlıq, tutaq ki, kəmiyyətlə ifadə, yığcamlıq, ədalətlik, vaxtlı-vaxtlıq, həll yollarının göstərilməsi. Yəni bu elementlərin nəzərə alınması nəyi özündə göstərir? Dəqiqlik, bütün hesabatlar konkret faktlara əsaslanmalıdır. Yəni daxili audit bölməsinin hər bir auditorun etimadının fakta əsaslanmış, qərəzsiz və obyektiv hesabatların tərtib edilməsi əsasında yüksək səviyyədə saxlanılmasının son dərəcə vacibdir. Aydınlıq, bütün hesabatlar başa düşülən və aydın olmalıdır. Kəmiyyətlə ifadə, yəni çalışmaq lazımdır ki, audit yoxlaması zamanı maksimum dərəcədə izahatlar kəmiyyət baxımından ifadə edilsin. Və yaxud da ki, ədalətlik xüsusiyyəti bütün hesabatlar istifadəçilərin həssaslığı baxımından hazırlanmalıdır. Xüsusi əhəmiyyət keçmişdə baş vermiş halların və ya insanların tənqid edilməsinə deyil, cari vəziyyətin yaxşılaşmasına yönəldilməlidir. Hesabatlar vaxtı-vaxtında təqdim edilməlidir və bundan başqa daxili auditin daha bir xüsusiyyəti həll yollarının göstərilməsidir. Yəni problemlər müəyyənləşdirilib, aşkar edilibdir. Audit yekunda bu problemlərin aradan qaldırılması üçün həll yollarını da təklif etməlidir. Yəni bütün hesabatlarda nöqsanların kimin tərəfindən, necə və nə vaxt aradan qaldırılması özünü göstərməlidir. Daxili audit haqqında danışdıqda istərsiniz onun struktur bölməsi haqqında da məlumat verilməlidir və daxili auditin strukturuna audit komitəsi və daxili audit bölməsi aiddir və hər bir struktur vahidinin özünün gördüyü, həyata keçirdiyi işlər var. Audit komitəsinin üzvləri vəzifəyə səhmdarların ümumi yığıncağı tərəfindən təyin olunurlar. Audit komitəsi mükəmməl nəzarət sisteminin mövcudluğunu və adekvatlığını təmin etməklə müşahidə şurasına və idarəetmə heyətinə köməklik göstərirlər. Audit komitəsinin sədri komitənin yığıncaqlarında iştirak etmək üçün idarəetmə heyətinin sədrini, idarəetmə heyətinin digər üzvlərini və yaxud da ki, daxili audit bölməsinin direktorunu və kənar auditorları dəvət edə bilər. Audit komitəsinin vəzifələri nədən ibarətdir? Daxili audit bölməsinin əsasnaməsinin hazırlanması, daxili audit bölməsinin fəaliyyətinə nəzarət edilməsi, kənar auditorla əlaqələr, kənar auditorların seçilməsi əlaqədar işlər, nəzarət orqanlarla görüşlərin keçirilməsi, müşahidə şurası, idarəetmə heyəti, daxili audit bölməsi, kənar auditorlar və nəzarət orqanı arasında əlaqələrin, kommunikasiyanın təşkili və müşahidə şurasında müntəzəm olaraq komitənin fəaliyyəti nəticələri barədə məlumat verilməsi. Daxili audit bölməsinin işi nədən ibarətdir? Daxili audit bölməsi daxili audit işini yerinə yetirir, audit planlarını tərtib edir, onları həyata keçirir və auditin nəticələri barədə məlumat verir. Daxili audit bölməsi müstəqil audit xidməti göstərən strukturdur. Onun rolu işçilərin və rəhbərliyin fəaliyyətinin yoxlanılması, qiymətləndirilməsi və barədə hesabat verilməsindən ibarətdir. Daxili audit bölməsi bütün strukturun fəaliyyətini yoxlayır və qiymətləndirir. Əgər daxili audit bölməsində hər hansı bir bariyer belə deyək yaranarsa, bir maneə yaranarsa, daxili audit bölməsi
bu qarşılaşdığı problemlərlə, məsələlərlə əlaqədar, üzləşdiyi problemlə əlaqədar Audit Komitəsinin sədrinə məruzə edir. Bundan başqa daxili audit bölməsinin müəyyən məxfi məlumatları əldə etmək hüququna malikdir və bu cür məlumatlara biz nəyə göstərə bilərik? Rəhbərliyin və digər işçilərin əmək haqları, maliyyə vəziyyəti haqqında məlumatlar, cəmiyyətin mülkiyyətində olan əmlak və investisiyalar haqqında məlumatlar, filialların gəlirləri, cəmiyyətin gələcək planları, saxtakarlıq hallarının aradan qaldırılması üçün aparılmış tədqiqatların nəticələri və yaxud da ki, digər mümkün hüquqi tədbirlər. Bu məlumatları daxili audit bölməsi əldə etmək hüququna malikdir. Və mövzumuzun sonuncu planı risklərin idarə edilməsi. Sizin ümumi risklər barəsində, onların aradan qaldırılması barəsində məlumatınız var. Sadəcə olaraq daxili nəzarət sistemində risklərin daim nəzarətdə saxlanılması, onların baş o işçilərin baş verməməsi və yaxud da ki, mümkün risklərin qiymətləndirilməsi üçün hansı tədbirlər görünür? Əslində Müşahidə Şurası bu məsələlərə məsuliyyət daşıyır. Müşahidə Şurası mühüm daxili və kənar əməliyyatlara bağlı risklərin, o cümlədən maliyyə, qanunvericiyə uyğunluq və digər risklərin qiymətləndirilməsini və stabil daxili mexanizmlərə adekvat idarə olunmasını təmin edən risklərin idarə edilməsi prosesinə görə məsuliyyət daşıyır. Müşahidə Şurası cəmiyyətin öz məqsədlərinə nail olmaq üçün hansı riskləri qəbul edib-etməməsinə dair qərar verir. Müşahidə Şurası cəmiyyətdə potensial riskləri müəyyən etməyə və qiymətləndirməyə, onların təsirini ölçməyə və bu riskləri azaltmaq üçün tədbirlər görməyə imkan verən prosesi təmin etməlidir. Yəni, göründüyü kimi bu məsələ sırf Müşahidə Şurasının səlahiyyətləri çərçivəsindədir və onlar daxili nəzarətin köməkliyi ilə bu məsələlərin çərçivəsindən çıxmağa imkan vermirlər. Və həmin Müşahidə Şurası risklərin idarə edilməsi sistemi qururlar və bu sistemin əsas məqsədi cəmiyyətin qarşılaşa biləcəyi potensial problemləri qabaqcadan müəyyən edib tədbir görməkdən bu problemlərin cəmiyyətin fəaliyyətinə mənfi təsirinin qarşısını almaqdan ibarətdir. Və hansı tədbirlər görülməlidir ki, şirkət tutaq ki, hər hansı bir risklə qarşılaşarsa, bu risklərin qiymətləndirilməsi və onların aradan qaldırılması üçün hansı tədbirlər görməlidir? Risklərin idarə edilməsi sistemini tənzimləyən siyasətlərin qəbul edilməsi, risklərin idarə edilməsi sistemi üzərində monitorinq və nəzarəti həyata keçirmək, müntəzəm olaraq risklərin idarə edilməsi prosedurunun effektivliyini təhlil etmək, qiymətləndirmək, onun yüksəldilməsi istiqamətində tədbirlər görmək. Bundan başqa cəmiyyətin işçiləri tərəfindən risklərin idarə edilməsi proseduruna riayət edilməsini stimullaşdırmaq, risklərin idarə edilməsi üsullarını müəyyənləşdirmək, risklərin idarə edilməsinə cavabdeh olan şəxsləri təyin etmək və risklərin idarə edilməsi barədə məlumatı açıqlamaq. Yəni hər bir tutaq ki, səhmdar onun səhmini əldə etdiyi səhmdar cəmiyyətin hansı risklərlə qarşılaşacağı haqqında məlumat əldə etmək hüququna uyğun olaraq. Bu mövzu haqqında sizə verəcəyimiz məlumatlar bu qədər. Hörmətli tələbələr, nəzəri cəhətdən biz sizə izahatı verdik. İnşallah sizin məşğələnizdə iştirakınızdan asılı olaraq biz sizə çalışacağıq ki, bu sistemin praktik özelliklerini müxtəlif case'ler üzerinde size izah edək. Sualınız yarancağı təqdirdə bizə müxtəlif vasitələrlə istər Microsoft Teams, istər Zoom platforması və yaxud da ki, WhatsApp qruplarında həmin sualları yönəldə bilərsiniz. Bugünlük bu qədər. Növbəti dərslərimizdə görüşənə qədər. Sağ olun.